Bugün Muxtar Respublikamızda həyata keçirilən islahatlar Şərur rayonunda da sosial tədbirlərin əhatə dairəsini genişləndirib. Rayonun digər kəndləri kimi Şəhriyar kəndi də bu sosial inkişafdan nəsibini alıb. Kənddə kompleks quruculuq işləri görülüb, yeni məktəb binası, kənd və xidmət mərkəzləri, musiqi məktəbi və həkim ambulatoriyası istifadəyə verilib. Ərtərəfli biliyə, yüksək dünya görüşə və vətənpərvər ruhuna yiyələnməyən gənclik yetişdirmədən davamlı inkişafa nail olmaq mümkün deyil. Şəhriyar kəndində məktəb binasının istifadəyə verilməsi gələcək inkişafımızı təmin edəcək gənc nəslə daha bir qayğıdır. Müasir standartlara cavab verən 224 şagird yerlik 2 mərtəbəli məktəbdə 16 sinif otağı, kimya, biologiya və fizika laboratoriyaları, hərbi kabinə, şahmat sinfi, kompüter, müəllimlər və psixoloq otaqları, istiham kabinəsi, zəngin fonda malik kitabxana və geniş idman zalı var. Məktəbdə müasir şəraitdə elm və texnologiyaların öyrədilməsi üçün ənənəvi tədrislə yanaşı innovativ metodun tətbiqi üçün bütün imkanlar yaradılıb. Bu məqsədlə istifadəyə verilən istiham kabinəsi, elektron lövhə, 2 kompüter, 3D printer olmaqla mikrobit, Arduino setləri və digər öyrədici qurğularla təchiz edilib. Yeni tədris ocağında təhsilin informasiyalaşdırılması, internetə çıxışı olan 22 kompüterin və elektron lövhəli siniflərin istifadəyə verilməsi müasir biliklərə yiyələnmiş intellektual gənclərin yetişdirilməsində əsaslı rol oynayacaq. Mən 3 ildir ki, bu məktəbdə müəllim kimi fəaliyyət göstərirəm. Məktəbimizin görkəmi tamamilə dəyişmiş, müasir dövrümüzün ən gözəl məktəbləri zərcəsinə qoşulmuşdur. Məktəbimizdə müəllim və şagirdlər üçün hər cür şərait yaradılmışdır. Bu da biz müəllimlərin daha səylə çalışmağına, daha savadlı vətənpərvər gənclər yetişdirməyinə böyük şərait yaradır. Məktəbimizdə yaradılan bu yüksək şəraitə görə dövlətimizə öz dərin minnətdarlığımızı bildiririk. Əminik ki, yeni məktəbimizdə savadlı və vətənpərvər gənclər yetişəcək. Bu cür hər tərəfli şəraiti olan məktəbdə təhsil sahəsində böyük uğurlar əldə ediləcəkdir. Azərbaycan hərbi qüvvələri qalib ordu kimi hər birimizin fəxrinə çevrilib. Ordu o zaman qalib olur ki, o müasir hərbi arsenalı ilə yanaşı vətənpərvər və peşəkar şəxsiyyətə malik olur. Bugün ordu sıralarında xidmət keçən vətənpərvər hərbi qulluqçularımız məktəb yaşlarından məhz bu konseptual əsaslarla formalaşır. Məktəblərimizdə şagirdlərin hərb sənətinə marağının artırılması, vətənpərvərlik hisslərinin aşılanması vacib məsələ kimi diqqətdə saxlanılır. Şəhriyar kənd tam orta məktəbində də hərbi kabinənin istifadəyə verilməsi çağırışa qədər ki, hərbi hazırlıq fənninin hər tərəfli tədrisinə imkan verəcək. Həmçinin idman zalında yaradılan şərait, eləcə də məktəbin həyətində açıq idman qurğularının istifadəyə verilməsi şagirdlərin fiziki tərbiyəsində mühüm rol oynayacaq. Məktəbimizdə yeni yaradılan şəraitdən çox razıyam. Ötən illərdə belə yaxşı şəraitimiz yox idi. Bu şərait bizim oxumağımızı daha da həvəsləndirəcək və daha yaxşı oxumağımıza səbəb olacaqdır. Məktəbimizdə isti sinif otaqları, idman zalı, şahmat otağı, biologiya, kimya, fizika kabinəsi hər cür şəraitlə təmin olunmuşuq. Məktəbimizdə bu şərait ötən illərdə olmamışdır. Muxtar Respublikada cəmiyyətin hər tərəfli inkişafı həm də səhiyyə quruculuğunun genişlənməsinə, əhaliyə göstərilən tibbi xidmətin keyfiyyətinin yüksəldilməsinə səbəb olub. İndi Şərurun mərkəzində də, kənd yaşayış məntəqələrində də insanlar yüksək səviyyəli tibbi xidmətlə təmin olunublar. Şəhriyarda yeni istifadəyə verilən həkim ambulatoriyasında sakinlərin müayinə və müalicəsinin vaxtlı-vaxtında aparılması üçün lazımi şərait yaradılıb. Həkim ambulatoriyasında optik, stomatoloq, fizioterapiya, manipulyasiya otaqları fəaliyyət göstərir. Biz də bu şəraitdən yüksək səviyyədə istifadə edərək sakinlərə nümunəvi səhiyyə xidmətləri göstəririk. Bunun üçün öz dövlətimizə minnətdarlığımızı bildiririk. Söz veririk ki, bundan sonra da sakinlərimizə yüksək səviyyədə səhiyyə xidməti göstərəcəyik. Kənd sakinlərinin rahat yaşayışına və sevincinə səbəb olan quruculuq ünvanlarından biri də yeni xidmət mərkəzidir. Sakinlərin gündəlik məişət tələbatının ödənilməsi və yeni iş yerlərinin açılması baxımından mühüm əhəmiyyətə malik olan mərkəz imkan verir ki, yaşayış məntəqəsinin sakinləri ərzaq və sənaye məhsullarına olan tələbatlarını ödəmək üçün digər yerlərə getməsinlər. Yeni tikilən kənd mərkəzi sakinlər tərəfindən minnətdarlıqla qarşılanır. Bütün dövlət qurumlarının vahid mərkəzdə fəaliyyət göstərməsi sakinlərin işini xeyli asanlaşdırıb. Kənd icra nümayəndəliyi, bələdiyyə ilə yanaşı burada rabit evi, polis sahə və baytarlıq məntəqələri də yaradılıb. Rabit evində poçt bölməsinin fəaliyyəti üçün bütün tədbirlər görülüb, quraşdırılan 320 nömrə tutumlu yeni nəsil avtomat telefon stansiyası vasitəsilə bütün evlər müasir rabitə və internet xidmətləri ilə təmin edilib.
Şəhriyar kəndində aparılan kompleks quruculuq işləri zamanı gənc nəslin təhsili ilə yanaşı onların istedad və bacarıqlarının üzə çıxarılması, asudə vaxtlarının səmərəli təşkili də diqqətdən kənarda qalmayıb. Bu baxımdan mühüm əhəmiyyət kəsb edən kənd uşaq musiqi məktəbinin yeni binasında istedadlı musiqiçilərin yetişməsi üçün bütün lazımi şərait yaradılıb. Məktəbdən fortepiano, tar, kamança, nağara, qarmon ixtisasları üzrə 109 şagird təhsil alır. Şagirdlərin təhsili ilə 29 müəllim başvurur. Şəhriyarkənd Uşaq Musiqi Məktəbində yeni binanın inşa olunması biz müəllim kollektivinin sevincinə səbəb olub. Müəllimlər çalışacaq ki, üzərlərinə düşən vəzifəni daha məsuliyyətlə yerinə yetirsin. Gənc musiqiçi kadrların yetişdirilməsi işində səylə çalışacaq. Yaradılan müasir tədris şəraitinə görə biz dövlətimizə minnətdarlığımızı bildiririk. Abadlaşan Şəhriyar kəndinin 3580 metrlik kənd avtomobil yolu da yenidən qurulub, asfalt örtüyü salınıb. Yollarımız səkilib, yollarımıza asfalt döşənib, 9 kilometrdən artıq Şəhriyar kəndində yol abad vəziyyətə salınıbdır. Qaz xətlərimiz yenilənibdir, elektrik xətlərimiz yenilənibdir. Sonra bizə demək olar ki, bütün evlərə telefon xətləri çəkilib, internetə qoşulubdur. Bu gözəlliklər, bu quruculuq işlərinə görə biz öz dövlətimizə minnətdarlığımızı bildiririk. Bir sözlə, dövlət qurumları və xidmət sahələrinin nümunəvi fəaliyyəti və sakinlərin rahatlığı məqsədi ilə bütün işlər görülüb. Bütün bunları minnətdarlıqla qarşılayan sakinlər, qurulanları qorumaq, təsərrüfatlarını genişləndirməklə Muxtar Respublikanın inkişafında yaxından iştirak edəcəklər. Mahmud Hüseynov, Mətin Abbaslı, Burxun Baxrov, Xəbərlər.